O cümlədən Balakən şəkib bölgəsində də məskunlaşdılar. Bir qədər sonra onların xəzərlərin, sabirlərin axını başlandı. Məqsədli arxeoloji qazıntılar, elmi araşdırmalar aparılarsa çox-çox mətləblər aydınlaşır. Azərbaycan torpağında mövcud olan qədim abidələrin məxsusluğu öz təsdiqini tapar. Harada dağdağan ağacı varsa, Orda müttəq tarixi abidə olmalıdır, deyir yerli sakinlər. Mehin tağdağan ağacı deyilənlərin əsaslı olmadığına bir daha sübut etdi. Onun son dərəcə əzəmətli gövdəsi hətta 5-6-cı əsrliklərdə Sasani hökmdarları 1-ci Qubad və 1-ci Khosrovun göstərişi ilə tikilmiş böyük səddin qarşısında belə möhtəşəm görünür. 4-cü əsrlikdə Sasanilər Cənubi Qafqazı ələ keçirdikdən sonra da Türkiyəli qayfaların, bunların sadirlərin, xəzərlərin Azərbaycanı axını əvvəlki tək davam edirdi. Odur ki, Sasanilər səd çəktirməyə, qala və istekanlar tikdirməyə, tərbi qarnizonlar saxlamağa məşğul oldular. Tarixi mənbədə göstərilir ki, həmin səd şərqdə Zaqatalağın Boğax kəndinə, qərbdə isə Gürcistanə qədər uzanırdı. Başqa bir mənbə bildirir ki, Dərbentdən Gürcüstanə qədər meşəli və dərəli keçid var. Sasanidər bu keçidlərin qarşısında qalalar tikdirərək burada öz döyüşçülərini yerləşdirmişlər. Min 500-lüdək tarixə malik olduğu ehtimal edilən və gərək adı Türk tayfasının adını daşıyan kərəhli kəndindən başlayan yol Umbul çayı boyunca yuxarıya doğru istiqamət götürür. Meşə içə ilə Fərid yol getdikdən sonra çay yatağı boyunca dağ keçilinə çatılır. Qarşımızda qeyri-adi bir mənzərə açılır. Bu böyük sədd ilə təxminən eyni vaxtda inşa edilmiş tarix qalasıdır. Uzunluğu 50 metrə çatan bu qalanın şərq tərəfi keçilməz uçurumdur. Üç tərəfdən dərə ilə əhatə olunan və olduqca möhtəşəm divarlara malik bu qalanın Sasanilər tərəfindən məşhur Qum keçidi arasında tikdiyi ehtimal olunur. Aşağıdan gürültü ilə axan Qumbul çayının adı da çox güman ki, bu amilinə bağlıdır. Qala divarının möhtəşəmliyi indinin özündə də insanı heyran etdirir. Pəri qala haqqında Əmir Teymur dövründə söykənən və xalq arasında geniş yayılmış bir rəvayətlə mövcuddur. Rəvayətə görə Balakənə yürüş edən Əmir Teymur qalanı mühasirədə saxlasa da, uzun müddət onu ala bilmir. Qalanın müdafiəsində Pəri adlı bir qadının rəhbərlik etməsi Əmir Teymuru son dərəcə heyranlandırır və necə olursa olsun qalanı ələ keçirməyi, Pərini isə tutub Onun tez örünə gətirməyi əmr edir. Vəziyyətin ümidsiz olduğunu dərk edən və ələ keçəcəyindən ehtiyatlanan itidpəri yeganə çıxış yolunu özünü humbul çayına atmaqda görür və belə də edir. Ərətalaya necə nice qalmışdıqsa, eləcə də aşağı düşmək məcburiyyətində qaldıq. Selin selabın gətirdiyi iri çay daşları yolu son dərəcə keçilməz bir hala salmışdı. Qədim abidələrin bir çoxu məhs belə çətinlə keçilən və öz dövrü üçün mühüm strateji əhəmiyyət daşıyan yerlərdə inşa edildirlərdi. Xari Qala da onlardan biri idi. Müdafiə xarakterli tikililər Balakən bölgəsinin yüzyıllıllar boyu mühüm strateji əhəmiyyətə malik olmasından xəbər verir. Müxtəlif yerlərdən möhkəm çay daşlarından kiracla inşa edilmiş gözdəçi məntəqələri, keçici qüllələri yollara nəzarət etmək məqsədilə şenlənirdi. Təhlükə yarandığı təqdirdə tonqal və ya xod məşəl yandırıb məntəqədən məntəqəyə işarə göndərirdilər. Bu üsul Azərbaycanın əksər bölgələrində də geniş tətbiq edilirdi. əmplərdə bildirir ki düşmən orduları Zaqatala'nın ən böyük kəndlərindən biri Talaya yaxınlaşdıqda artıq Balakəndə bundan xəbər tuturdular və təcili müdafiə tədbirləri görülərdi Maraq olur ki, belə qalalar şimalı Qafqaz bölgələrində, o sıradan Gürcüstanda da mövcuddur. Lakin Azərbaycanda inşa edilmiş belə qalalar memarlıq nöqteyi-nəzərindən bir qədər fərqli idi. Gürcüstan və şimalı Qafqazdakı qalalar konusvari idisə, ölkəmizdəki qalalar əsasən ya dairəvi yaxud da düzbucaqlı formada inşa edilirdi. Balakəndə dağın belinə sırt deyilir. Bütün Balakən ərazisində bu cür sırtlarda keçilici qüllələr olur. Onların bir çoxuna indinin özündə də rast gəlmək mümkündür. Balakən rayon mərkəzinin bir qədər aralığı Qafqaz dağlarına gedən yolun soyunda Balakən çayının sahilində çar Balakən xıftanlığı dövrünə aid möhtəşəm bir qala var. 1 hektardan çox ərazini əhatə edən bu qalanın divarlarının hündürlüyü 3-4 metrə çatırdı. Bir-birinə birləşmiş 5 yarım dairədən ibarət olan bu müdafiə qalası bir çox tarixi hadisənin canlı şahidi və iştirakçısı olmuşdur. 17-ci əsrdə inşa edilmiş bu qala dövrünün həb sənətinin ən yüksək tələblərinə belə cavab verirdi. Təsəvvür edir ki, qalan müdafiəçiləri onun müdafiə imkanlarından bacarıqla istifadə etməklə qəddarlığı ilə məşhur olan rus generalı Kulakovun hücumlarına sinə gərmiş. Onu ağır məğlubiyyətə ooratmışdılar. Kulyakovun məğlubiyyəti çar hökumətini son dərəcə qəzəbləndirdi. Çar Balakənə tutmaq üçün əlavə qoşun hissələri göndərməyə məcbur oldu və nəhayət, qanlı döyüşlərdən sonra qalanı ələ keçirə bildi. Lakin Balakənlilərin mübarizə əzmi bundan sonra da sönmədi. Tez-tez üç şandar baş verir, çar ordusuna hücumlar edilir və dəfələrlə onu məğlubiyyətə vururdular. 1863-cü il iyunun əvvəllərində Hacı Murtuzun başçılığı ilə yeni bir isyan baş verdi. İsyan bütün kənd və obalarda böyük əks-səda doğurdu. İsyançılar xırma obaya toplaşaraq Hacı Murtuzu imam elan etdilər. Lakin əvvəllərdə olduğu kimi bu isyan da böyük qətllərlə yatırıldı. Buna baxmayaraq insanların və tarixin yaddaşında öz layiqli yerini tutdu. Azəm Murtuzun bu evi isə həmin hadisələrin canlı şahididir.